Bu həftə beynəlxalq zirvə görüşlərində Qarabağ məsələsi də müzakirə olundu. Bu barədə nə deyə bilərdiniz? Bəli, əslində bu görüşlər bilirsiniz ki, ABŞ və NATO və Avropa liderləri, o cümlədə digər yəni bir summit çərçivəsində keçirilirdi. Bəzi görüşlərdə yəni Vaşinqtondan gələn diplomatlar qarşı tərəfin gündəminin öhdəsinə buraxmışlar Qarabağ mövzusunu və məsələn Rusiya ilə təmaslarda yəni bu sual əgər Rusiya tərəfindən qalxacaqsa ABŞ detallı müzakirə etmək istəyirdi. Təəssüf ki, 2 saatlıq biraz artıq yəni görüş ərəfəsində yəni Rusiya tərəfi yəni başqa mövzulara daha çox müraciət etmişdi. Ona görə yəni Rusiya ilə təmaslarda bizim gözlədiyimizdən fərqli olaraq Qarabağ məsələsi detallı müzakirə olunmamışdı. Amma gözləmədiyimizdən fərqli olaraq yəni Türkiyə ilə təmaslarda Qarabağ məsələsinə toxunulub. Həm Fransa Türkiyə görüşləri çərçivəsində, həm də ABŞ Türkiyə təmasları çərçivəsində, o cümlədə ABŞ Fransa ABŞ Avropa Birliği təmasları çərçivəsində Qarabağ məsələsinə xüsusi vaxt həsr olunub. Vaşinqton əlbəttə yəni Dağlıq Qarabağda uzun müddətli sülhün bərqərar olmasında marağıdır və bundan sonraki yəni çərçivədə yəni ABŞ proseslərə öz dəstəyini vermək və o cümlədə dediyim kimi yəni Ermənistan'a keçişdən sonraki mərhələdə yəni hər iki tərəfin sülhə sadiqliyini təmin etmək kontekstində yəni qərbin iştirakını daha aktiv şəkildə yəni göstərməyə çalışır və biz burada ABŞ və Fransanın və o cümlədə digər Avropa ölkələrinin maraqlarının, mövqelərinin yəni birləşdiyinin şahidiyik. Rusiya tərəfi əlbəttə Qarabağda öz oyun qaydalarını tətbiq etmək istəyir və Rusiyanın orada mövcudluğu əslində, yəni biz Ukraynada baş verən proseslərin fonunda Rusiyanın bu həftə Vaşinqtona verdiyi bir cavab kontekstində də maraqlı görünürdü. O da budur ki, məsələn Rus rəsmiləri ABŞ-a deyirlər ki, siz hər yerdə gedib danışırsınız ki, bəs biz Krımı işğal etmişik. Amma biz Krımı işğal etməmişik. Biz ora girəndə, yəni işğal haqqında siz danışırsınız, amma orada heç bir nəfərin də burnu qanamayıb. Biz orada idik. Sadəcə olaraq, yəni orada olan biz, yəni kimlərsə çıx get demişik. Yəni bu ssenari qorxulu ssenaridir və bu izahatı eşidən Qərb rəsmiləri əlbəttə ki, belə ssenariləri başqa regionlarda da təsəvvür edirlər və yəni Rusiyanın məqsədinin əslində nə olduğunu açıq şəkildə görürlər. Ona görə Azərbaycan tərəfi də burada papağını qarşısına qoyub düşünməlidir ciddi şəkildə. Yəni Rusiya mövcud olur və orada 5 il və ya bir neçə müddətdə uzadılmaq şərtilə orada qalır və nəhayət ki, yəni regionu ələ keçirir, tam ələ keçirir və sonradan yəni hətta bunun işğal formatında deyək ki, qəbə təqdim olmasını bilər, yəni ritorikanın qarşılığı ki, biz işğal eləməmişik axı, biz oraya razı olan girmişik, orada idik, mövcud idik, sadəcə olaraq kimlərsə çıxıb get demişik. Yəni bu kontekstdə də yəni qəbə narahatlığı çox yəni artan xətlə yəni gedir. Türkiyənin bu prosesdə iştirakı yəni çox maraqlıdır və Qərb əlbəttə Türkiyəni yəni Qərbi təmsilçisi kimi, Qərb dəyərlərini və maraqlarını təmsilçisi kimi regionda yəni görmək istəyərdi. Və sadəcə olaraq burada bir dialoq tələb olunur, yəni Türkiyə-Qərb dialoqu və biz bunun da əsasının qoyulduğunu şahidik. ABŞ dövlət katibinin Avrasiya məsələləri üzrə yardımçısı Rikerin bölgəyə səfəri Gürcüstan, daha sonra Azərbaycan, daha sonra Ermənistan, daha sonra yenidən Gürcüstana qayıtması. Əslində bizim bildiyimiz bu görüşlərdən sonra erməni əsirlərinin bir qisminin, bir qrupunun azad edilməsi oldu, sərbəst buraxılması oldu. Və əslində biz təzadlı reaksiyalar eşitməkdəyik, həm Azərbaycan, həm Ermənistan tərəfindən. Sizcə Rikeri bölgəyə gətirən nələr idi? Yəni mən belə başa düşürəm ki, bu yalnız bir məsələ deyildi, bir paketlə gəlmişdi, belə deməyim. Siz biraz təvazökarlıq edib Sevinç xanım deyiniz ki, heç nə bilmirdik, amma sizin efirdən yəni bildiklərimizi demişdik artıq yəni bu səfər ərəfəsində ki, müəyyən təkliflər verilmişdi. Əslində yəni səslənmişdi ATƏT çərçivəsində. Bilirsiniz ki, ATƏT-in Xarici İşlər Nazirlərinin, daha doğrusu ATƏT Daimi Şurasında bizim Xarici İşlər Nazirimizin iştirakı ilə tədbir olmuşdu və sonuncu söhbətimizdə biz qeyd eləmişdik ki, Azərbaycan tərəfi ABŞ-ın təkliflərinə cavab vermir, göz yumur və Riker Bakıya, ümumiyyətlə regiona əli boş getməmişdi. Maraqlıdır ki, hər üç ölkədə fərqli yəni, siyasi proseslər baş verir. Gürcüstanda və Ermənistanda siyasi proses var, daxili siyasət var. Azərbaycanda isə bu yoxdur. Və ona görə yəni, Azərbaycan hökuməti də bir növ yəni, qərbdən gələn bu səfərlərə
yoksa regional kontekst olan seferlere sanki yani herhalde yani görülür ki öz mövqelerinden çekinirler. Çünkü görülür ki Qərb diplomatları Gürcistan'da, Ermənistan'da vətəndaş cəmiyyətləri ilə, müxalifətlə görüşürler. Ona göre o formatta yani Bakı sefer olanda görülür ki, görünür ki Azərbaycan tərəfləri, Azərbaycan rəsmiləri özünə inamsızlık yani hisleriyle bu seferlere yanaşırlar. Ama Rikrin teklifleri elbette Qarabağ teklifiydi. Ve ABŞ Ermənistan'la yani temasta olmuş ondan evvel ve Paşinyan hükümeti aslında inkar ettiği bir reallığı yani etap etmiş yani Rikrin görüşte ve demişti ki bəli, bizim elimizde yani ciddi haritalar var, daha doğrusu informasiya var. Ki o informasiya yani basılmış minaların yani mühendisliğinde Azərbaycan hükümetine kömək edirlər. Ve onunla mübadilə deki kontekstinde yani onunla biz iş görebiliriz yani böyle bir signal vermişti ve Cem Bricker Bakı'da oldu ve sonra gitti Yerevan'a ve yeniden Tiflis'e kaydı. Yani Tiflis'te iki defa olmasının esas sebebi birinci defa Gürcistan mövzusuyla bağlıydısa ikinci defa Qarabağ yani qovluğuyla qayıtmasıydı ve neticesini biz gördük. Washington, biz aslında Ricker özü çok maraqlı bir personajdır. O yani Biden administrasiyasının ilk resmisi kısmında bizim regionda peyda oldu ama aslında o Trump tarafına təyin olunub ve müvəqqəti, yani onun aslında sayesinde baksanız o acting, yani faaliyette olan dövlət katibi köməkçisidir. Hal-hazırda onun yani yerine yeni adam təyin olunub, sadece olarak yani senatda onun təsdiq edilməsi gözlənilir. Alman Marshall Fondunun rəhbəri hazırda, Karen Danfeld, onun təyinatı gözlənilir. Yani demək istəyirəm ki, biz keçid dövründəyik və keçid dövründə olduğumuz ərəfədə belə ABŞ prosesdə yani iştirak edib Azərbaycanın maraqları xeyrinə, hansı ki mən buna qabaqki söhbətdə yani izah eləmişdim ki, əleyhinə olsa deyə görə biz Ermənistan diplomatiyasında yani böyük etiraz gördük bu təkliflərə. Bizim maraqlarımız xeyrinə olan təkliflərdir. Onun bir qismi Qarabağla bağlı idi. Yani dediğim kimi minalar xəritəsi ilə əsərlərin bir qismini dəyişdirilməsi və bu Ermənistanda əslində yani fikir ayrılığına səbəb olmuşdu. Rikrin səfəri ərəfəsində və sonrasındakı istefalara sadəcə olaraq fikir vermək kifayətdir. Ermənistan Xarici İşlər Naziri istefa vermişdi və onun ardınca Ermənistan Xarici İşlər Naziri Mavilləri istefa verdilər. Yəni bu işe yəni de ki Paşinyan ətrafında çoxları qol qoymaq istəmirdi. Ama mən istəyirəm ki biraz biz geriyə baxaq. Biz təkliflərin olduğunu deyirdik və bir neçə müddətdir ki bu proses getməli idi. Niyə bu proses uzandı və niyə bura kimi uzandı? Mən onun cavabını açığı bilmirəm. Çünki Azərbaycan hökuməti, mən bayağı dediğim kimi, əgər biz post Paşinyan dönəmində isə və yaxud o dönəmə qədəm qoyuruqsa, Azərbaycan hökuməti vaxt itirdi. Yəni bu vaxta qədər biz başqa xəritələr də ala bilərdik. Yəni Köçəyan hökuməti, potensial Köçəyan hökumətindən yəni bu məsələdə əməkdaşlıq gözləməyin. Və o cümlədə yəni Rusiyanın desteklediği Köçəyan hökumətindən deki davranışları fonunda Bakı indiki mövqeyində olmayacaq bir həftə sonra. Yani ümid edirik ki bu prognozlar yani elbette bizim korktuğumuz senaryo üzere değil yani daha yaxşı senaryo üzere gidə bilər. Ama herhalde Ermənistan'da Azərbaycan mətbuatının yazdığına biz fikir verirsek görəcəyik ki yani Rusya pərəs Azərbaycan mətbuatı sübut etmeye çalışır ki Köçəyanın yani mövqeleri bu saat Paşinyana daha güçlüdür. Yani bu fonda biz çox imkanı itirdik. Yani qərbə gec imkan verməklə ki vasitəçilik etsin və qərbpərəs Paşinyanı yola gətirsin ki yani bizim minalarımız, yani mina xəritələrimizin yani alınmasında və prosesin sürətli getməsində yani bizə kömək etsin. Nədən Azərbaycan hökuməti sadəcə olaraq dediyim kimi daxili siyasətdə yani özünə güvənmədiyi üçün qərbdən gələn çağırışlara yani və səfərlərə də çox belə şübhə baxır və bundan da itirən məhz Azərbaycan xalqı oldu. Çünki imkan pəncərəsi daralır. İnşallah ümid edək ki bu pəncərə tam bağlanmaz. Ama yani herhalde vəziyyət daha real olarak gelen hafta bu vaxt yəqin ki məlum olacaq.